Geyimlerinizdeki ters sizin hakkınızda ilkin təəssürat yaradır. Eğer pis geyinsəniz, sizin geyiminiz hamının yadında kalacak. Qüsursuz geyinsəniz, sizi yadda saxlayacaklar. Klassik kişi geyimlerinden danışacağıq. Dəmlə ayaqlaşan səliqəli zövlü geyimleri hər birimiz sevirik. Lakin axtardığımız ilk özelliği isə onun rahatlığı və bizə yaraşmasıdır. Nə qədər qəribə görünsə də seçimlerimiz birbaşa xarakterimizlə bağlıdır. Bunların içərisində xüsusi diqqət çəkən isə klassik kişi geyimleridir. Klassik geyimler dövründən, zamandan asılı olmayaraq hər zaman dəbdədir. Bizə müraciət olunan geyimlerin arasında klassik kostyumlar daha tələbatlı olanıdır. Geyim həm də insanın xarakterinin əks etdirir. Qış fəslində daha tünd rənglərdən istifadə olunmalıdır. Yay fəslində isə daha açıq tonlarda istifadə olunmalıdır. Müasir dövrdə müxtəlif rənglərdə olan kostyumlar seçimlər sırasında olsa da, açıq rəngdə olanlar daha çox diqqəti cəlb edir. Zövqə görə kəpənək və yaxalarında gül daşımağa da üstünlük verilir. Kostyumlar daha çox pambıqdan olan ağ rəngli köynəklər seçilir. Bu zaman qollarında qol düymələrinin olması da vacib şərtlərdəndir. Gözəl geyinmədən evdən çıxmayın. Bəlkə də həmin gün sizin taleyinizdə dönüş nöqtəsi ola bilər. Xüsusilə də əyinizdə klassik bir geyim varsa, qarşınızdakı insana özgüvəninizin yüksək olduğu mesajını verə bilərsiniz. Hər gün gözəl geyinin. İnanın, bu sizin əhvalınızda da pozitiv enerjiyə zənginliyi gətirəcək. Zövqə görə qalstuk geyinmək də yerinə düşər. Ayaqqabının isə qara, üzəri iplə bağlanan və çox da hündür olmayan dabana sahib olması məsləhətdir. Hansı dövrdə olmasından asılı olmayaraq, klassik geyimlər həmişə dəb aləmində öz yerini qoruyacaq. Elay Xasiyev, Orxan Ağazadə, Səhər Çağı.